Axşamınız xeyir, sənin səsinə baxırsınız. Aynur Heydərova uzun illərdir şəkərli diabet xəstəsidir. Bir müddət əvvəl bu xəstəlik səbəbindən sol ayağını amputasiya ediblər. Daha sonra sağ ayağının baş barmağı da amputasiya olunub. Gözdən birinci qrup əlildir və tənha yaşayır. Deyir ki, yeganə dayağı olan həyat yoldaşı Rafiq Aslanov 2 ildir ki, haqsız yerə həbsdədir. Hə? Mən bununla, mən bədbəxt bununla evin içində sürünürəm. Ha, bu taxtalarla. Yəni yanımda da Allahdan başqa heç kim yoxdur. Bahalları var, üstündə sərbəst gəzmək üçün də. Ona da pulum yoxdur da, bahalıdır. Bahalısını hansı pulla alım? Aynur Heydarova iddia edir ki, yoldaşını Cabbar Qaryağdıoğlu adına bir nömrəli uşaq musiqi məktəbinin direktoru Yeganə Vəliyeva şərhləyərək həbs etdirib. Yeganə xanım, mənim yoldaşımın düz 2 il 7000 pulunu yiyib, kartını verib yoldaşım ona, maaşı az olduğu üçün gedib daş səxində, zığda daş səxində işləyirdi yoldaşım. Adı da gedirdi kartda ki, adı geçsin də staja görə gələcəyə. Yeganə xanım nəinki mənim yoldaşımın, nə qədər, neçə adamların, müəllimlərin, müəllimələrin kartlarını alıb, dərs saatlarını da çoxaldırdı, pulunu da alıb qoyurdu cibinə kartlardan. Yəni elə müəllimlər, müəllimələr olub ki, getməyiblər, adları gedib. Kartlar da olub Yeganə xanımda. Amma mənim yoldaşım sonradan daş sexi bağlanandan sonra getdi məktəbinə işləməyə. Gedib işləyəndən sonra Yeganə xanım bundan yola getmədi. Dedi ki, maaşımı al, ver mənə. Bu da deyir, mənim evdə şikəs, xəstə adamım var. Mən maaşımı alım, verim sənə. Bəs onu nətər dolandırım? Deyib, mənə heç maraqlı deyil. Deyir ki, yoldaşı Rafiq Aslanov Yeganə Vəliyevanın rüşvət alması ilə bağlı şikayət etsə də, bu şikayət araşdırılmayıb. Daha sonra elə Yeganə Vəliyevanın şikayəti əsasında həbs olunub. Şikayət direktorun Rafiq Aslanov və onun dostu Namiq Baxşəliyev tərəfindən rüşvət tələb edən səs yazısının qarşılığında şantaj olunaraq 25 min manat pul tələb edilməsi ilə bağlı olub. Mənim yoldaşım 3 dənə bunların dərs vaxtı bunların səslərini telefona yazır. Telefondan da 3 dənə disk çıxardır yoldaşım. Bu diskin birini aparır yuxarıda dövlət binası Namiq Qulamova verir yoldaşım. Deyir ki, Yeganə xanım Zəngilan məktəbində mas hazırda müəllimləri mənim də pulumu yiyir, talan eləyir. Və hələ mən eşitdiyimə görə hökumətin də pulunu yiyib adım. Bir araşdırsınlar, bu adam 150 minli maşın sürür. Bunun maaşı 5 min, 6 min olmalıdır ki aya. Bu 150 minli maşın sürsün. Deməli, bu 150 minli maşın millətin, müəllimələrin, müəllimlərin puludur da, hansı ki kartları alıb yiyib, 150 minli maşın alıb sürür. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rafiq Aslanov 6 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Sonradan Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə cəzası 6 ilə endirilib. Yenə deyirəm, köməyim yoldaşım idi. Yoldaşım da haqsız yerə tutuldu. 2 il önce bayağı 27 kilo oldu. Boş yerə, haqsız yerə, yeganə bayırda kefeli, öz puluyla hamısını müstəntiqi İlham Mahmudovun hakimi də hamısını pulla bağladı. Sumqayıtda Yaşıl Dərə massivində 1-ci Qarabağ döyüşlərində şəhid olanların ailələrinə yararsız torpaq sahəsi verilib. Vətəndaşlar deyir ki, Sumqayıt bələdiyyəsi bataqlığı xatırladan bu əraziləri ailələrə ev tikmək məqsədi ilə 2011-ci ildə paylayıb. Lakin şəhid ailələri illərdir bu ərazilərdə heç bir tikinti işi apara bilmir. Dəfələrlə Sumqayıt bələdiyyəsinə, Sumqayıt icra hakimiyyətinə müraciət etsələr də heç bir qurum məsələyə diqqət yetirməyib. Qanunvericiliyə uyğun olaraq torpağın idarə olunması, icarəyə verilməsi, mülkiyyətə verilməsi bələdiyyələrə məxsusdur. İcra hakimiyyətləri torpaq məsələlərinə qarışmırlar. Xahiş edirəm, Sumqayıt şəhər bələdiyyəsinə müraciət edir. Həmin ərazi kommunikasiya nəzərə tutulmur. Belə deyək, magistral kommunikasiya yoxdur. Yəni kanalizasiya sistemləri yoxdur.
O gün orada da Gustav Sünaymen siz, mən, digər ev dikibsə öz kanalınızda səsin ötürür müəyyən bir yeri. Orada da yani o siz dediğiniz torpağın o yerin yani müvafiq qanuna uyğun olan dikinti üçün belə deyək, əlverişli olmaması ondan dolayıdır. Başqa orada heç bir səbəb yox. Bunu da o vətəndaşlar müraciət edirlər şəhər rəhbəri tərəfinin səviyyəsində, dövlət səviyyəsində. Yəqin ki, ora bir Saatlının Ağırəhimli kəndində bir ailə acınacaqlı şəraitdə yaşayır. Maddi imkanları olduqca aşağı olan ailənin evi də yaşayış üçün yararsız haldadır. Ailə üzvləri deyir ki, evin qəzalı olmasının səbəbi 2011-12-ci illərdə Araz çayında baş verən daşqındır. Belə ki, sahilə yaxın olan əraziləri su yuyub aparıb. Lakin 10 ildir ki, bu ailələrlə maraqlanan yoxdur. Bu ev palçıqdan və yararsız vəziyyətdədir. Dəfələrlə Satıran İcra Hakimiyyəti, dəfələrlə Fövqəladə Hallar Nazirliyinə məktubla ərizə yazılıbdır, amma heç biri müsbət cavab almayıb. Bu gördüyümüz ev 20 ildən çoxdur ki, tikilib və palçıqdan tikilib gördüyünüz kimi 2011-2012-ci illərdə Satıranda su daşqını baş verən zaman Araz çayına bu ev yaxın olduğundan su bura qədər gəlmişdi, amma Fövqəladə Hallar Nazirliyi və Satıran İcra Hakimiyyəti buna göz yumdu və rayonun mərkəzində olan bəzi evləri, yəni kimdən ki pul almışdılar, kimdən ki rüşvət almışdılar, onlara evlər tikildi, lakin belə həqiqətən haqqı olan, həqiqətən zərər görən, həqiqətən acınacaqlı vəziyyətdə olan evlərin heç biri tikilmədi, heç bir bu ailəyə xidmət, heç bir bu ailəyə köməklik olunmadı. Müəyyən də beləcənə iddiamlar irəli sürür ki, güya icra hakimiyyəti də yana rüşvət alıblar, nəmliyiniblər, belə-belə sözlər yazıb. İndi onun şəxsi fikirləri də, həm də rüşvəti araşdıran aidiyyəti dövlət qurumları var. Yəni, bununla bağlı prokurorluğa da müraciət edirlər. Əsas istəyi evin ikincisi ilə bağlıdır. Yəni, xüsusi imtiyaz və güzəşdə olan ailələrdən deyil. Yəni, nə şəhid ailəsi deyil, nə Qarabağ əlli deyil. O mənzil məcəlləsinə əsasən də hər bir evin təmiri də, yeni tikintisi də vətəndaşın öz vəzifəsinə aid olan işlərdir də. Yəni bugünkü, yəni bizim özümüzün əlimizdə, yəni bu cür arzulayan şəxslərə, ola bilsin gedib lap yerində baxarıq da, həqiqətən ehtiyacı varsa o ailənin də, amma onun evinin tikib verilməsinə bizdə o vəsait yox da ayrılmayıb. İkinci Qarabağ müharibəsində evimə dəyən zərər hələ də ödənilmir. Ağdam rayonu 4 yol 1 qəsəbəsində yaşayan İmarət Həsənova belə deyir. Bildirir ki, öz vəsait hesabına evini qismən də olsa təmir etdirib. Təmir işlərini həyata keçirən Rabitə İnşaat Şirkətinin nümayəndəsi İlham Quliyev isə deyilənləri doğru hesab etmir. 44 günü müharibədə mənim evim dağıldı. Dağılandan sonra mən gəldilər evimi düzəltməyə, bax dağılıbdır, heç kim baxmır. Bir dənə pəncərəni dəyişiblər şüşəsin. Halbuki iki dənə pəncərə yazılıbdır. Halbuki iki dənə pəncərə yazılıb, iki dənə şüşəni salıb çıxıb gedirlər. Məni avladıqlar qadın olduğuma görə. Bax, hər yer dağılıbdır. Evimin remontunu özüm eləmişəm, ustanın pulunu özüm vermişəm. Heç nə eləməyiblər. Evimin üstündən damır, iki dənə dəmiri gətirib qoyublar ora, çıxıb gediblər. İndi müraciət edirəm, deyir ki, qol çəkmisən. Mənim avamlığımla, mən savadlığımla, mənim başıma bax belə oyun açıblar. Bax, dağılıb bu tərəflər. Bax, dağılıbdır. Müraciət edirəm, deyir mənlik deyil. İlhama deyirəm, İlham deyir ki, mənlik deyil. İki gün bundan qabaq-qabağını kəsmişəm, məni verjinə almayıb çıxıb gedibdir. Şirkətin prorafına deyirəm İlhama. Deyir ki, mənlik deyil. Qol çəkmişəm, çıxıb getmişəm mən. Mənlik deyil, bu qədər. Bax, dağılıqdır. Hər yer dağılıqdır. Bax, qadın olduğuma baxmaraq istifadə edirlər. Bax, belə dağılıq düzətmir. Evin üstü dağılıqdır. Elə o günkü su qablar düzmüşəm mən. İlhama da müraciət edirəm, deyir mənlik deyil. Bircə dənə dəmir qoyub çıxıb gedib. Bax, turbalar hamısı qırıqlanıbdır. Bax, buralı klyonkanı qonşular sağ Allah köməyin olsun. Evdə kişilə olmaraq, qonşular bax, gəlib elə klyonkalıyıb. Bax, buranı. Vətəndaşın evini təmir eləmişik bütün evin otağın içini zəngləmişik, patologun düzəltmişik, şişələrin salmışıq, zaborun çəkmişik, evin üçün dəmirini dəyişmişik, dəyən yeri. Kamet var, kametini dəyişmişik. Kametin heç qəlpədən xəbəri yoxdur, amma yazılar dəyişmişik, yazılsa biz dəyişməliyik. Yani,
düzünü də əksəsən də gərək bu müharibədə dəyən zərər üçün gərək deyəcəm. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.